Möhkem ol asker. Sevdiğin kızı başkasına verirler. Hadi sen fıçırtma, indi seni kaçırdacağız. Lan sizde kişi var. Ağzını da açık mısın? Sen ona sözlerine benim kızlarına demişsin. Ama ben kesinden anadan olan adamım ana. Ben bu dünyaya gelende birinci fıçak dönmüşüm, sonra anamı. Ayten'i kaçırdılar, Ayten'i kaçırdılar. Ayten! Hanımlar varakla. Kimisiniz onunla, kimi tenterakla. Özümüze günahlayını kız kaçırdılar. Hala deysen dey, bir de o Bentley'e değme. Sür ey, sür sen sür. Az gitti yetimgesine değdi. Anteni kaçırtmışuk. Hardadır? Lıtık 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 lıtık. Kız kaçırtma 3. 20 Dekabr'dan. Kino tiyatrlarda. Davay gitti ye. Ay sağ ol, Ali siz.
Sənin dolanmağın da özünə qalıb. Bəşədə bilməliydin ki, əlindəkinin qədrini əlində olanda bilmək lazımdır. Fidan, ölüçər. Heyr ki. Deməli, mənə yalan deyilmiş. Ölüçər, Fidanla bazılsa, deməli, ölüçər daha iki gün qısadır. Sən buradaydın, ne için? Qarda olmalıydım ki. Niyə əsəbisin? Əsəbi deyiləm. Ülkən, sən Fidan gününün evində necə ev? Sənə görə çəkdiyim əziyyətləri görürsən? Sibirə qalasın. Mən də ailəmin yanında olmalıydım. Uşaqlarımın yanında olmalıydım. Sən elə bilirsən, axıra qədər sənin yanında qalacağım? Hə? Səhv fikirləşsən.
Sən sağal, mən qayıdacam ailəmin yanına. Görəcəksən. Fikirlisən, hə? İstirahəti fikirləşirəm. İstirahətin nəyini fikirləşsin? Tək getmək istəmirəm mən. Dedim ki, imkan tapan kimi gələcəm də. Nə olar, mən tək getməyim, sən də gəl. Hə, bir yerdə gedək. Uşaqların qabağına bu cür çıxacaqsan, bu gündə oğlum gedik olmasa saçlarımı daram, dar saçlarımı. Yaxşı deyirəm, ana.
Necəsiz? Sağ olun, mən də yaxşıyım. Hə. Bugün? Hə, görüşə bilərik. Hə, yaxşı, yaxşı, sağ olun, sağ olun. Görüşərik. Onunla danışırdın? Bağışla, söhbətinizi kəsdim. Mən sizin evlənməyinizə imkan verməyəcəm, ata! Yəsvi, aşağı sal, Fərəh. Nə olub? Niyə qışqırırsan? Mən də anamın yanına getmək istəyirəm. Elə demə, elə demə, qurban olum, elə demə. Fərəh. Yəni, atam bu evi başqasını gətirsə, mən bu evdə qalmayacaq. Sakitləş, sakitləş, qızım. Can, can ay baba, can, can, can. Atana nə qədər yalvardım, yaxardım ki, evlənmə. Sözmə qulaq asır ki. Anasız qalan balam, yetim qalan balam. Heç nənən qoyar, nənən qoyar ki, sənə ögey yana baxsın. Ağlama, can, can. Qızım, hava soyudu. Evə gedək. Ofeliya. Məni özünə can bilən canan, canından can çıxır. Balım mənim. Ofeliya, salam. Nədəsən? Burada nə inirsən, Rəşid? İzləyirsən bizi. Niyə başa düşmürsən? Ət çək də məndən. Məni özünə can bilən canan, canından can çıxır, haradasan indi deyil. Nailəni gəzməyə çıxartmışdım. Atmaram səni həsrət. Şükriyəm. Qızın. Məni özünə can bilən canan, incidir ağrılar. Darıxmışdın ata üçün, hə? Mən də darıxmışdım. Yaxşı. Sən get Nailənin yanına. Sənə ehtiyacım. Mənim sizə ehtiyacım. Bu gündən sabaha qalmayıb güman başıma üstünü bürüyüb duman indirim ters çıxır hardasan indi canına can çıxır hardasan indi. Əmir Aslan.
Sen olmasaydın teşhisimizlere bölünmezdim. Değmez oğlum. Değmez. Öyle bilme. Seni kabul edildiğime göre buradayım. Ben kömeğe ihtiyacı olan herkese kömeklemeye çalışırım. İmkan dahilinde. Burada olduğuma göre Ofelia'dan yaman utanırım. Aile dağdanın ailesi olmur Nail'e. Vaxtında anan sana yaxşı terbiye verseydi, belki de sen bunları eləməzdin. Sen bir anaya, iki uşağa ait olanları onların ellerinden aldın. Bilseydin, özünü temize çıkarmak için min cür bahaneler getirirdin, bilirim. Yadında saxla. Gizli olan ne kadar heyecanlı ve maraqlı olsun. Orada da. Bir iş var, onu halledip gelecek. Ata, olay sana bir sual verim. Hemen senin suallarına ne bak yok demişim ki. Gör gelsin. Yaxşı. Onda, bak bir insan niye yalan danışsın ki?
Sakin. Yoksa bardan et bazan. Mənim işim bu. Hə, Aynur. Mən də yaxşıyam, hə? Yaxşıdılar. Yox, nədən? Necə yəni? Rəşid ilə Nailəni işdən çıxdı. Sevirəm. Gəlirəm, narahat olma. Ləman! Akif ilə münasibətləri kəsməlisən. Başqa arzunuz? Bu münasibətlər sənə ziyandan başqa heç də getirməz. Mənə sizdən başqası ziyan verə bilməz. Vaxtında deyəsən mənə qaynananlıq eləyə bilmədiniz. İndi də baldızlıq eləməyə gəlmisiniz. Bəlkə yemək istəyirsiniz? Yox, sağ olun. Yib gəlmişim. Qızınız necədir? Yaxşıdır. Sağ olun. Dərsə gedir. Mən istəyirəm sizin qızınızı görüm. Nə vaxt bizi tanış eləyə bilərsiniz? Şəfiqə, neynirsən? Nə vaxt gəlirsən məsə? Neynədən, Naliyə bir kömək eləyə bildiyin? Rəş kömək elədi sənə. Hə, yaxşı. Yaxşı, yaxşı. Çin Fidangilə nə oldu, getdilər? Yaman mehribanlaşmışsınız ha. Ha, Fidan yaxşı qızdı. Həm də gəlinimizdi. Təkcə gəlinimizdi ona görə. Başa düşmədim. Ülkər, mən hər şeyi bilirəm.
söz belə adam yandırır, hə? Mən Akiflə xoşbəxtəm. Onunla da evlənəcəm. Buna da heç kim mane ola bilməz. Sən evli adamla necə evlənə bilərsən? Akif evlidir. Onun uşaqları var. Arvadın da boşanmaq fikri yoxdur. Zənglərimə də cavab vermirsən. Sənin çantaların hanı? Getmirik? Biz heç yana gedmirik. Sən bilirsən ki, mənim həyatda ən çox nifrət elədiyim şey yalandır. Sən də mənə yalan danışmısan. Nə yalan danışmışam sənə? Fidan, mənə yalan danışdığın üçün biz ayrılırıq. Kemal Əsgər, sevdiyin qızı başqasına verirlər. Hadi səsini çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzımın danışığını bil! Sən ona sözlərə mənim qızlarına demirsən. Ala, mən keysirindən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq dönmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, Aytanı qaçırdıblar. Kimisiniz olma, kimi təntəraqla. Özümüzə günahlayırıq, qız qaçırlarla. Hala deysən dey, bir de o Bentley'ə deymə. Şükür, şükür, şükür. Az getdi yetim gesinə deydi. Antəni kaçırtmışıq. Hardadır? Lıtık, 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 lıtık. Qız qaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay, sağ ol, əlisiz.